Bu 60'a dek mahnı Ecide Oyun Havalarının not yazılarından ibaret yeni kitabı okucularına təqdim olunur. Ustad musiqiçinin 70 illik yubileyinə həsr edilən şair bəstəkar İbrahim Qubalı adlı kitabla musiqiçinin həyat yoluna da nəzər salınıb. Milli nəfəs alətlərinin mahir ifaçısı və folklorçu kimi İbrahim Məlikov incəsənətin inkişafına öz töhfələrini verib xalqın sevgisini qazanıb. Xeyli müddət Bakıda məşhur İrs Folklor ansamblında çalışmaqla yanaşı, Bəşir Səfəroğlu adına Quba rayon mədəniyyət mərkəzində Ateşgah Folklor ansamblını yaradıb. Şimal bölgəsinə xas olan mərasim nəğmələri, folklor nümunələri ölkəmizlə yanaşı, onun hüdudlarından kənarda da maraqlı proqramlarla çıxış edərək böyük tamaşaçı rəğbəti qazanıb. Mən 1985-ci ildən Quba mədəniyyətində mütəmadi olaraq bütün tədbirlərində iştirak eləmişəm. 1989-cu ildə Qubada Ateşgah ansamblı yaradıb və o ansambl Ümumrusiya Festivalında öz layiqli yerini tutandan sonra xalq kollektivi adı da veriblər. İndiyə kimi də mən xalqıma xidmət edirəm. İbrahim Məlikov həm də 60-a dək mahnının sözlərinin və musiqisinin müəllifi, eləcə də oyun havalarının bəstəkçisidir. Ustad musiqiçinin 70 illik yübləyinə həsr edilən kitabı onun həyat və fəaliyyəti ilə bağlı incəsənət xadimlərinin ziyalılarına fikirləri, eləcə də musiqiçinin əsərləri not yazıları daxil edilir. İbrahim Qubalı bütövlükdə musiqiyə bağlı və bizim musiqi mədəniyyətimizə öz əməli işi ilə həm şairliyi, həm həvəskar bəstəkarlığı, həm də nəfəs alətlərində mahir ifaç kimi öz töhfəsini vermişdir. Neyi ilk dəfə İrs ansamblına o gətirmişdir töhfələrini, deyirəm, Qarazoblarını da son zamanlar ifaçısı kimi tanınır. Şair, bəstəkar İbrahim Qubalı adlı kitabın təqdimatında ustad musiqiçinin sənət dünyasından söz açıldı, musiqilərindən nümunələr səsləndirildi. Aysən Ələkbərova, Ramiz Ramazanlı, Carçı, Quba. Bugünə təqdim